millət, iki dövlət, bir hava məkanı. Bəli, Azərbaycan, Türkiyə hava məkanlarına nəzarət birləşir. Ümumilli lider Heydər Əliyevin tarixi şüarı əsasında daha da möhkəmlənən Azərbaycan-Türkiyə əlaqələri iki ölkənin hava məkanına birgə nəzarət sistemi ilə sözün əsl mənasında göylərə qədər yüksəldi. Qardaş ölkələr ortaq hakim hava komandanlıq idarə etmə sisteminin tətbiqinə başlayır ki, bu da hərbi hava qüvvələrinə birgə əməliyyat həyata keçirmək üçün geniş imkanlar açır. Hakim sistemi vasitəsilə Azərbaycan və Türkiyə mühüm inzibati mərkəzlərin, idarə etmə orqanlarının, hərbi komanda məntəqələrinin, əhalinin sıx yaşadığı coğrafiyanın və digər mühüm strateji obyektlərin birgə qorunmasını təmin edəcək. Burada hər iki ölkənin bir-birinə müasir sistemlərin, silah sistemlərinin tədarükünü və idxalını və ixracını da nəzərdə. Burada əsasən Türkiyənin yerli istehsalı olan hava hücumundan müdafiə sistemlərindən söhbət gedə bilər. Digər tərəfdən isə bildiyimiz kimi Türkiyənin hazırda istifadəsində müasir uzaq mənzilli erkən xəbərdarlıq sistemləri, təyyarələri mövcuddur ki, onlar Azərbaycanda mövcud deyil. Yəni, bizim öz ərazimiz baxımından bu o qədər də aktuallıq daşımır. Amma indiki vəzifələrimiz eyni zamanda həm də Türkiyə ilə inteqrasiya məsələsindən gedirsə söhbət, o zaman Türkiyənin silahlanmasında olan uzaq mənzilli radiolokasiya təyyarələrinin, erkən xəbərdarlıq sistemlərinin də Azərbaycan tərəfindən istifadə olunmasına və yaxud da birgə istifadə olunmasına imkan yaranacaq. Bugün Azərbaycan-Türkiyə əməkdaşlığı möhkəm hüquqi bazisə əsaslanır və eyni ilə də, eyni zamanda da bizim əməkdaşlığımız bölgənin bütövlükdə sülh və sabitliyinə yönəlib. İndi kimlərsə düşünə bilər ki, Azərbaycan-Türkiyə əməkdaşlığı bəziləri üçün təhdid yarada bilər. Amma mən deyim, bizim istər konstitusiyamızda, konstitusiyamızın 9-cu maddəsində açıq şəkildə ifadə edirik ki, biz beynəlxalq münaqişələrə, bütövlükdə münaqişələrin müharibə yolu ilə həllini rədd edirik. Həmçinin bizim, bilirsiniz ki, hərbi konsepsiyamız, təhlükəsizlik konsepsiyamız qəbul olunub və orada da ifadə olunur ki, Azərbaycanın müdafiə siyasəti nəyə yönəlib? Ona yönəlib ki, biz beynəlxalq hüququn aliliyini təmin edək, digər dövlətlərlə mehriban qonşuluq siyasəsi əsasında, qarşılıqlı faydalı tərəfdaşlıq əsasında yaşayaq. Yalnız zəruri hallarda, bu zəruri halda ola bilər, təcavüz halında, həmçinin beynəlxalq hüquqda nəzərdə tutulan halda, 28-ci maddədə bu ifadə olunur konsepsiyanın, bu halda biz hərbi gücə əl ata bilərik. Hakim Hava Komandanlıq İdarə Etmə Sistemi layihəsi Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin birgə həyata keçirdiyi ən kritik layihələrdən biridir. Amma bu da hələ son deyil. Layihə tam reallaşdıqdan sonra birgə hava məkanına nəzarət zonası Egey dənizindən Xəzər hövzəsinə qədər ərazini əhatə edəcək. Azərbaycan ilə Türkiyənin hava hücumundan müdafiə sahəsində ən aktual layihələrdən olan hakim hava məkanının idarə edilməsi və ona nəzarət funksiyalarını yerinə yetirəcək bir sistemi ortaq şəkildə tətbiq etməsi təbii ki, hər iki qardaş ölkənin müdafiə sahəsində əldə etdiyi ən möhtəşəm uğurlardan biridir. Xatırladıram ki, bu layihə çərçivəsində Azərbaycan və Türkiyə əllərində olan bütün silah sistemlərini və hava hücumundan müdafiə vasitələrini inteqrasiya edərək ortaq bir şəkildə Egey dənizindən Xəzər dənizinə, Qara dənizdən Ağ dənizə qədər olan böyük bir ərazidə hava məkanına nəzarət imkanlarını birləşdirəcəklər. Yəni bu sistem gələcəkdə tək Azərbaycan və Türkiyənin deyil, həmçinin türk dilli dövlətlərin və ya bizlərlə əməkdaşlıq edən dövlətlərin də bu sistemə inteqrasiyasını, bununla da yalnız regional deyil, həm də beynəlxalq
səviyyədə hava məkanının təhlükəsiz bir şəkildə qorunmasına zəmanət verəcəkdir. Bugün Azərbaycan ve Türkiye Birliği bütövlükdə görün qarşı cəhbəmizdə bizim kimler var? Təcavüzkarlar, təcavüzkarların, işğalçıların dəstəkçiləri. Bax, bu mənada bizim o birliyimiz, bizim o vahid hava məkanımız, vahid dəmir yumruğa dönərək bütövlükdə regionun təhlükəsizliyini təmin etmiş olacaq. Bu əslində Zəngəzur dəhlizinin hava üstü məkandakı potensial ideoloji davamıdır. Bu, bütövlükdə Türk dünyasının təhlükəsizliyinə yönəlmiş, Avropanın təhlükəsizliyinə yönəlmiş, Böyük İpək yolunun təhlükəsiz bir yola çevrilməsinə yönəlmiş tarixi addımdır və bu addımın da memarları Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Cənab Rəcəb Tayyib Ərdoğandır. Bir sözlə, bundan sonra Azərbaycanın hava məkanında quş quşluğu ilə uça bilməz. Bu gücün arxasında isə dərin fəlsəfi çağırışlar dayanır. O çağırışlar ki, 44 günlük vətən müharibəsində dəmir yumruğu qardaş yumruğuna. Bu qardaşlıq gücünü isə bir qədər obrazlı desək, göyün 7-ci qatına qədər qaldıra bildi. Jalə Əsgərova, Çingiz Qəniyev, Həftə.